Bismillahir-rahmanir-rahim. Bahsimiz Qurani-Kərimdə Hz. Əli əleyhissəlamın haqqında nazil olan ayələr barəsində idi. Bu günləri Qurani-Kərimin Təhrim surəsinin 4-cü ayəsini diqqətinizə çatdıracağam. Ayəni oxumamışdan qabaq ümumi qısa şəkildə izahını izahını verməyi özümü borc bilirəm. Qurani-Kərimin Təhrim surəsində Allah Taala iki peyğəmbər xanımından tarixlərə və təfsir kitablarına, hədislərə əsasən, Ayşə xanım və xanımın və Həfsə xanımın peyğəmbərlə bağlı bir səhvə yol verdiyini və peyğəmbəri incittiyini və həmçində bir sirri açıqladığından söhbət gedir. Və onların bu işinə görə bu iki zövqcəsi digər xanımına nisbətdə, peyğəmbərin digər zövqcəsinə nisbətdə bu iki zövqcəsi xanımı bir səhvə yol verirlər və peyğəmbər narahat olur. O, ortada bir sirrin açılması ilə bağlı söhbət var və peyğəmbərimizin özünün bu hadisədən narahatslığından Allah onu müdafiə eləyir və bu ayəni göndərir. Hadisə genişdir, təfsir kitablarında və digər yerlərdə buna bunu da maraqlana bilərsiniz. Ayə 4-cü ayə bəledir. İn tatuba ilallah faqad shaqat qulubukum və in tadhahara alayhi فإِنَّ اللَّهَ هُوَ مَوْلَاهُ وَجِبْرِيلُ وَصَالِحُ الْمُؤْمِنِينَ وَالْمَلَائِكَةُ بَعْدَ ذَلِكَ ظَهِيرًا الله tələ peyğəmbərini müdafiə etməkdən və o iki xanımın buraxdığı səhvlərinə görə peyğəmbərə qarşı əziyyətinə görə dannaməq haqqında ayəni belə buyurur. Əgər siz ikiniz Allah'a tövbə etsəniz, yəni iki xanın peyğəmbərə qarşı etdiyinizə görə tövbə edin və qəlbləriniz haqqdan dönmüşdür. Bu ayədə sonra bu peyğəmbərə belə buyurur. Əgər ona peyğəmbərə qarşı həmin üçr istirəm həmin iki xanıma qarşı belə buyurur. Əgər ona peyğəmbərə qarşı bir-birinizə kömək olsanız, yenə də əgər peyğəmbərə qarşı siz ikiniz ələlə verin, iki xanım qısqanclıqdanmı, nəsə bir səbəbdənmi ailə söhbətində peyğəmbər kimi böyük şəxsiyyətin siz xanımı ola ola əgər yenə də bu addımları davam elətdirsəniz, yenə də əcər peyğəmbərə qarşı bir-birinə kömək olsanız, belə isə bilin ki, şübhəsiz Allah özü, Cəbrail əleyhissalam və möminlərin əməli salihidir, onun köməkçiləridir. Və bunlardan sonra ona mələklər də arxadırlar. Gördüyünüz kimi Allah Taala o iki xanımı etdiyi əməldən tövbə etməyə dəvət eləyir və peyğəmbərə qarşı bu əməlinə görə ələlə verəcəklərsə Yenə də bu addımı atmağının əvəzində bilsinlər ki, Allah və Cəbrail mələkimi şəxsiyyət və bir-dördə bir ad çəkilir. Salihul müminin, möminlərin ən salihi onun köməkçiləridir və sonra mələklər də onlara arxadır. Bu əməli salih, möminlərin salihi kimdir? Ayənin özü də onu öyrə, Salihul müminin ayəsi adlanmağının səbəbi bu ayədə Həmin o cümlələrin işdənməsidir. Möminlərin ən əməli salih peyğəmbərimiz Çalonunda Hz. Əli (ə.s.)dirdir. Yəni siz iki xanım peyğəmbərə qarşı etdiyiniz səhvə görə tövbə edin. Bir-birinizə ələlə versəniz, bilin peyğəmbər bu yerdə tək deyil. Peyğəmbərə arxa Allah, Cəbrayil mələk və möminlərin salihı olan Hz. Əlidir. Allah təala Hz. Əli-ni peyğəmbərə köməkçisi, yardımçısı tanıtdırır və ona gözəl bir ad qoyur. Salihul mu'minin əməli salih möminlərdən əməl hesab eləyir. Bu hadisənin özü Əhləbeyt alimlərinin kitablarında, o cümlədən Əhlisünnə qardaşlarımızın kitablarında qeyd olunmuşdur. Hadisə bundan ibarətdir ki, peyğəmbər buyurdu: "Salihul mu'minin Ali ibn Abi Talib." Möminlərin salihidir, əməli salih, üzr istəyirəm, mömin əməli salih mömin Hazreti Əli (əleyhissəlam)dur. O cümlədən Peygəmbərimizin Hz. Əli'nin çağırıb belə buyurduğu kitablarda qeyd olunur. Peygəmbərimiz Hz. Əli'ə salamı çağırır. İmam özü buyurur ki: "Peyğəmbər məni çağırıb buyurdu: Sənə bir müjdə verimmi? Sənə bir şad xəbər verimmi?" Dedim: "Bəli, ya Rasulullah. Sən həmişə xeyir, xeyirli müjdə verənsən." İndi baxın, Peyğəmbər ona nə şad xəbər verir? Çox böyük fəzilətli, şərəfli insansın ki, Allah ona bir belə bir ayə göndərsin, onu tərifləsin. Peygəmbər burdu: "Allah Taala sənin haqqında bir ayə nazil etmişdir." Hz. Ali Peyğəmbərə deyir: "Burdu." Dedi ki: "Hansı ayədir o?" Peyğəmbər burdu: "Sən Cəbraillə eyni səviyyədə nəzərdə tutulmusan." Sonra bu ayəni oxudu, söylədi. Peyğəmbər çağırır həzrətəni, müjdə verir: hal xəbər verir. Haqqında ayə nazil olub. Hansı ayədir? Təhrim surəsinin 4-cü ayəsini oxuyur ki, hətta peyğəmbər buyurur ki, Allah təala bu ayədə səni Cəbrail ilə eyni səviyyədə qərar vermişdir. Burada imamın şərəf və məqamı Allah katında olan hörməti bəyan olunur ki, Cəbrail kimi bir mələklə eyni səviyyədə Quran ayəsində qərar tutmuşdur. Doğrudan da bundan böyük bir fəzilət Allah tərcahında insan nə ola bilər ki, Allah ayə də göndərsin onu Cəbrayil ilə bir səviyyədə tutsun. Tarix kitabları, təfsir kitabları, hədis kitabları adlarının bir-birinə qedirəm. Hakim Hasqani Hənəfi Şəvahidü't-tənzil kitabında təfsirlərdən Əddurül Mənsur Cəlaləddin Süyuti bu ayənin təfsirində Əhməd ibn Həcər ibn Həcər məşhur Əskaloni Fethul Baridə o cümlədən də İbn Həcər Əs-Savaikul Muhriq kitabının 144-cü səhifəsində Müttəqi hindi Kənzul Umul 1-ci cilt 237-də və həmçinin ən etibarlı kitab olan Buxarida Ahli Sunnə qardaşlarımız etibarlı kitab olan Səhih Buxarinin özündə birbaşa Xəlifə Ömərdən, ikinci xəlifədən və bildiyiniz kimi Həfsə onun qızıdır, həmin o xanimlərdən biri ki, ayədə danlanmışdır. Nəql olunur ki, Bu ayanın özü o iki xanım haqqında nazil olmuşdur. Peyğəmbəri Allah təala müdafiə etməkdən ötürü Hzrətə Əlinin möminlərin salihi adlandırmış və onu arxa bilmişdir. Nəticə bu böyük bir bu böyük bir məqamdır. Hzrət Əliyə salam olsun böyük bir üstünlük fəzilətdir. Əlavə olaraq da əgər biz peyğəmbərdən sonra bir nəfərin arxasında getmək istəyiriksə, onu özümüzə rəhbər və imam biliriksə O peyğəmbərin janişini olmaq üçün onu seçmək istəyirsə, Allahdan sonra Cəbrail mələği ilə çiyn-çiynə yanaşı ayədə qeyd olunan Həzrət Əli (ə.s.)-dən başqa peyğəmbərə yardımçı adlanan, salihul möminin adlanan insandan başqa bir rəhbər seçmək ağılla onu qoyub başqasını seçmək olar mı? Əlbəttə ki, belə bir şəxsin həm fəzilət, həm də peyğəmbərə arxa köməkçi baxımından peyğəmbərdən sonra rəhbər olmağa daha çox layiqdir.